Kim göndərib sizi bu fındıq bağını məhv eləmişsiniz? Kim, bax sən mən niyə girmirsən ərazimə soruşum? Burada nə işin var? Səni kim göndərib? Səni kim göndərib bura? Rayondan kim deyir? Şikayətçi deyir, dedir ki, 2006-cı ildən sahibkarlıqla məşğuldur. 2016-cı ildənsə qeyri-neft sektorunun inkişafı proqramına qoşulub. Şavran rayon icra başçısı bununla əlaqədar bələdiyyə torpaqlarından 12 hektar sahə ayıraraq fındıq bağlarının salınması üçün göstəriş verib. Lakin 30 noyabr 2019-cu il tarixdə fındıq ağacları kəsilərək yerində arpa əkilməyə başlayıb. Hörmətli prezident, mən Şavran rayonun Gəndəb kəndində yaşayıram. 2006-cı ildə sahibkarlıqla məşğulam. Meyvəçilik, taxılçılıq, kənd təsərrüfatı işləri görürəm. 2006-cı ildən meyvə bağları şirkət açıb meyvə bağları əkdirmişik. 2016-cı ildə sizin qeyri-neft sektorunun inkişafı proqramına mən də qoşuldum. Hörmətli başçı bizə bələdiyyə torpaqlarından 12 hektar ərazi ayırdı. Orada fındıq bağlarının əkilməsi üçün göstəriş verdi. Biz də qoşulduq bu proqrama. Fındıq bağları əkdirdik. 3-4 il ərzində aydın məsələdir ki, su kanalda su problemi olur. Yay mövsümündə 1 ay, 2 ay. Ağaclarda quruma müşahidə olunur. Yəni onları təmir olunub, artıq bağ şəkilinə 12 hektar bağ yaratmışdıq. Dünən mən şəhərdə olmuşam, burada olmamışam. Gecə mənə xəbər verdilər ki, artıq bağ məhv olunub. 30-11-2019-cu ildə, yəni bir gün gedib baxıram ki, fındıq bağının yerində arpa əkilir. Bunu tapşırıq verən kimdir, göstəriş verən kimdir? Bu özbaşınalıq, məmur özbaşınalığı. Bir gün Şəbrar rayonunda davam edir. Bura mənim fındıq bağlarım olub. 12 hektar ərazidə fındıq əkdirmişəm. 2016-cı ildən. 3-4 ildə təmir işlər gördürürəm burada. Fındıq bağını məhv eləyib arpa əkirlər. Görək bunlar kimin adamlardır? Siz, salam, siz kimsiz? Kimsiz siz sanırsınız? Burada bu fındıq bağını niyə məhv eləmişsiniz? Kim deyib sizə? Kim göndərib sizi bu fındıq bağını məhv eləmişsiniz? Kim, bax sən mən niyə girmirsən ərazimə soruşum? Burada nə işin var? Səni kim göndərib? Səni kim göndərib bura? Rayondan kim deyib? Kim sürdürüb deyin ha? Başçı sürdürüb. Bu kimə nə danışırsan? Qəhrəman müəllimdir. Qəhrəman müəllim başçısını sürdürüb. Başçının nə idi qəhrəman müəllim? Mavinidir, nə idi? Hə, rayon bələdiyyəsi. Bu da bizim bələdiyyə Əli müəllimdir. Rəcası. Əli müəllim. Bu işçilər, uşaqlar deyir ki, bizim xəbərimiz yoxdur bu işdə. Sizin xəbəriniz var, siz gətirmişsiniz səhər-səhər bunları bura. Həni maşın, qəşməyə tanısa görmüşsən sən maşını. Bir dənə o səhər-səhər traktor sən, görmüşsən mən malı, mən sənə demişəm qəbulun şunları. Ha, maşın, demişəm mən sənə. Mən traktoru söyləmə. Yox, traktor kimdir, bunu yox, obri traktor. Onu bir dənə onu səhər tezdən zəng vurdular ki, taxıl maşını gözləyir, bir də ki, mala gedir orada, iki taf verir ora. Heç mən qubiyə gedirdim. Bir də bu oğlan. Nə malladan xəbərim var, nə taxıldan, nə fəhrədən mənim. Əli müəllim, bura 2016-cı ildən mən fındıq əkmişəm. Bilirəm mənim əzizim, mən bilirəm hamısını. Bax, bunlar, bu nədir? Mən dünən gecə saat 11-in yarısı məlumat olmuş. Şəhərdən gəlmişəm ki, bura şumlanıb. Necə şumlanır? Bura bu qamışlığı, bu kölkosu təmizlədik. Biz bağ vəziyyətinə gətirdik. Şikayətçi kanalımız vasitəsilə prezidentə müraciət edərək bildirir ki, rayonun deputatı da meyvə bağlarını əlindən alıb.
O, bu halların qarşısının alınmasını, məmur özbaşınalığına son qoyulmasını xahiş edir. Artıq biz sahibkar kimi, biz canı doymuşuq, cənab prezident. Bunlar mətbuatdan, mediyadan, bunlar başa eşitmirlər ki, sizin tapşırıqlarınızı zəli kimi məmurların sahibkarlardan yapışmasını eşitmirlər, yoxsa eşitmək istəmirlər. Bu boyda haqsızlıq olmaz. İllərlə çəkdiyimiz zəhməti bir gündə məhv edib, yerində arpa mı əkmək olar? Bu artıq cana doymuşuq, xahiş edirik sizdən, tədbir görəsiniz. Deputat gəlir, meyvə bağlarını əlimizdən alır, cənab prezident. 12-si 11-ci ay 2019-cu ildə mən sizə yazdığım məktub və teleqramda müraciət etmişəm. Deputat meyvə bağlarımızı şirkətləri əlimizdən alır, icra başçısı fındıq bağlarını söktürüb yerində arpa əkdirir. Bu nə dərəcədə olurdu, bunu Allah götürməz. Sizdən çox xahiş edirik. Bir tədbir görəsi, bu Şabran rayonunda deyirsən ki, sizin sözləriniz gəlib çatmır. Ya da əməlləmirlər. Sağ olun.